Bundan sonra başka hadis gelir. Bu hadisin mövzusu Sudamer oğlanın, yani oğlan uşağı ile kız uşağının sidiği necə təmizlənməlidir? Sudamer oğlan uşağı ile kız uşağının sidiği eğer bir yere düşərsə, paltara düşərsə, o necə təmizlənməlidir? An Ebi Semh radiyallahu anhu qal Nebiyyü sallallahu aleyhi ve sellem yuğsalu min bevlil cariyeti ve yuraşu min bevlil gulam. Akhrecahu Ebu Davud ve Nesai ve Sahahul Hakim. Ebu Semh radiyallahu anhu rivayet ediyor ki Peygamber sallallahu aleyhi ve sellem böyle dedi. Cariyenin sidiği yuyulur, oğlan uşağının sidiğine ise su tökülür. Yani burada qəsd olunan, eğer sidik her hansı bir yere bulaşarsa onun temizlenmesi forması barədədir. Yani necə temizlenir? Hədisin ravisi Ebu Semih'dir. Peygamber sallallahu aleyhi ve sellemin qulu olub deyirlər və həmçinin də deyirlər ki alimlər Peygamber sallallahu aleyhi ve sellemin xidmətçisi olub. Adı deyilənə görə İyəd olub. İyəd Peygamber sallallahu aleyhi ve sellemden yalnız bir hadis rivayet edilir. O da bu hadisdir. Ve bu hadisi de ondan Muhill ibn Halife At-Tai rivayet edilir. İbn Abdülber rahimahullah İsti'ab kitabında deyir ki: "İnnehu dalla ve la yudra ayna matat." Mata. Deyir ki, Ebu Semh radiyallahu anhu sonra sahabelerin içerisinden itib bilinmir ki harda vefat edib radiyallahu anhu. Hədisin əsli belədir ki, Ebu Semh rivayet edir ki, mən Peygamber sallallahu aleyhi ve selleme xidmət edirdim və o yuyunmaq istədikdə, Peygamber sallallahu aleyhi ve sellem yuyunmaq istədikdə mənə dedi ki, arxanı mənə çevir. Mən də dedi ki, arxamı ona çevirdim və paltarla onu örtürdüm. Onun yuyunması üçün paltarla deyir ki, arxamı ona çevirerek onu örtürdüm. Ve deyir ki, Həsən və yaxud da Hüseyin radiyallahu anhuma, onlardan ikisindən biri yəni gətirildi və o deyir ki, Peygamber sallallahu aleyhi ve sellemin sinəsinə bövl etdi. Peygamber sallallahu aleyhi ve sellemin sinəsinə bövl etdi. Və mən də gəldim ki, onu yuyum. Peygamber sallallahu aleyhi ve sellem dedi ki, yuğsalu min bevlil cariyeti ve yuraşu min bevlil gulam. Cariyenin sidiği yuyulur, oğlan uşağının sidiğine ise su tökülür. Oğlan uşağının sidiğine ise su tökülür. Ve şeyh buyurur ki, burada geçen el gulam, hadiste geçen gulam, balaca oğlan uşağıdır. Doğulandan həddi buluğa çatana qədər qəsd olunur. Və bundan sonrasında sonra yuxarı yaşda olanlara da məcaz olaraq deyilir. Amma burada qəsd olunan süd əmər zamanıdır. Yəni süd əmdiyi vaxtı balaca vaxtıdır. Yəni həmin vaxtda, həmin yaşda olarsa uşaq, oğlan uşağı o hər hansı bir yerə bövl edərsə, o yerə su tökmək kifayətdir. Çünki süd əmər yaşı hardan götürüldü? Başqa hədisdə, Əli radiyallahu anhın hədisində gəlir ki, Tirmizidə gələn hədisdə, Bövlül Qüləmür Radi. Açıq aydın gəlir ki, süd əmər oğlan uşağı, süd əmər oğlan uşağının bövlü. Əgər düşərsə, ona su tökülür. Və sonra hədisdə şeyh buyurur ki, dəlil vardır ki, oğlan uşağı ilə cariyənin və yaxud da qız uşağının arasında fərqin qoyulması. Bildirir ki, ikisində də su istifadə etmək vacibdir. İkisində də su istifadə etmək vacibdir. Amma fərq hardadır? Fərq suyun onda necə istifadə etmək, hansı formada təmizlənmək. Oğlan uşağının sidiyinə su tökmək kifayət edir. Yəni sidik olan yeri, yəni su tökürsən tam olaraq
bu kifayet edir. Yumaq, onu sıxmaq ehtiyac yoxdur. Başka bir hadisdə Ummu Qeysin hadisində gəlmişdi ki, Müslimdə gələn hadisdə Peyğəmbər sallallahu aleyhi ve sellem su gətizdirdi və ora su çilədi, paltarına su çilədi və onu yumadı. Amma cariyənin, cariyə uşağın, qız uşağının sidiyi düşərsə, başqaları kimi o da yuyulmalıdır. Və sonra şeyh buyurur ki, "Ən hədəl hükm və huvə nədhuhu və rəşruhu müqayyədun bimə idə ləm yəkülüb ta'am kəmə qayyədəhu bihir ravi." Və huvə qatədə rəhməhullah. Deyir ki, bu hükm, yəni ora su çiləmək, su tökmək, qeydləndi ki, əgər həmin uşaq yemək yeyən uşaq deyilsə, yəni yalnız su dəmirsə, necə ki, Ravi Qatədə rahimahullah bunu qeyd etmişdir. Və Ummu Qeysin hədisində də gəlmişdir ki, ləm yəkülü ta'am, yemək yeməyən, yəni süd əmən, yalnız süd əmən uşaq nəzərdə tutulur. Və Müslimin ləfsində gəlmişdir ki, ləm yəblüq ən yəkülət ta'am, yemək yemə yaşına çatmayıbsa. Mənası nədir? Ləm yəkülüb ta'am, ey ləm yəkülüb ta'am qutən ləhu li siğarihi və innəmə qutuhu əlləbən. Mənası odur ki, yəni o yaşdaydı ki, yemək, yəni süddən başqa şeylər yemək onun yeməyi deyil idi. Kiçik olduğuna görə, yəni onun yediyi şey yalnız süd idi. Yəni bu zaman, bu formada, yəni bu yaşda olan uşağın yəni sidiyi bu formada yuyulur. Yəni, daha doğrusu oğlan uşağının sidiyinə bu formada su çilənir, su tökülür yalnız, amma qız uşağı isə başqa böyük insanlardan fərqlənmir, o da yuyulur başqa insanların sidiyi yuyulduğu kimi. Yalnız fərq bir dənə oğlan uşağı, yəni süd əmən oğlan uşağının sidiyidir, onun üzərinə su çiləmək, yəni su tökmək kifayət edir. Su tökmək kifayət edir, yəni yuyub sıxmağa belə tam başqa paltarlar kimi, başqa nəcasət kimi təmizləməyə ehtiyac olmur. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellemin bu sözünə görə. İxlasla.com saytı tərəfindən təqdim olundu.